Hər vaxtınız xeyir olsun. Lider televiziyasının dəyərli izleyiciləri, hörmətli tamaşaçılarımız. Konsilium verlişi efirdədir və bizim əlaqə telefonlarımız 510 38 06-dır. Siz bizimlə əlaqə saxlaya bilərsiniz, sizi maraqlandıran sualları ünvanlaya bilərsiniz. Hörmətli tamaşaçılar, ənənəvi olaraq hər həftənin cümə axşamı biz stomatologiyadan, ağız boşluğuna qulluqdan, gigiyenadan və ağız boşluğunun problemlərindən danışırıq. Və elə ənənəvi olaraq bizim bu günkü verilişimizin qonağı da Azərbaycanda stomatologiya sahəsində çox böyük uğurları olan, eyni zamanda yaxın ölkələrdə və MDB ölkələrində tanınmış mütəxəssis lə fəaliyyət göstərən implantent klinikasıdır. Və implantent klinikasının aparıcı mütəxəssisi eyni zamanda Həcətəpə Diş Həkimliyi Fakültəsindən məzun olmuş doktor Xəyyam Qəhrəmanlıdır. Doktor, xoş gəlmisiniz. İndi e, biz bu gün implantologiyadan e, biraz da çıxan, yəni e, implantüstü protezlərdən istəyirəm sizinlə söhbət açaq. Ümumiyyətlə implantüstü protezlər nədir, onların sinifləndirilməsi nədir? Bu haqqda biraz məlumat verək, biraz e, tamaşaçılarımız bilsinlər. İmplantlı protézlər, yəni görüldüyü yerə görə və konstruksiyasına görə müəyyən sinifləndirilmərlə ayrılır. Orada mən müəyyən şəkillər qoymuşam. İki çəkimiz, şəkillərimiz də vardır. İstəyərdə elə o şəkillərin üzərində göstərək, eee, danışığımızı. <laughs> Belə çəkillərimiz. Birinci sinifləndirmə deyə biləcəyimiz gördüyümüz e, kimi. Belə isə tək dişsizlikli, isə bir neçə, bəzən də ikinci şəkildə olduğu kimi total dişsizlikdə olduğu hallarda, amma alveol darağının tamamilə sağlam, yün hündürlüyünün lazımi miqdarda olduğu hallarda, e, sadəcə dişin özfor anatomik formasının təqlidi olunaraq hazırlanan konstruksiyalar birinci sinif konstruksiyalardır. Çox az e, diş əti və ya alveol darağının hündürlüyünün kretin azalması nəticəsində biraz sərhədləri genişcə hazırlanan qapaqlarımız ikinci sinif olaraq qadlandırılır amma 5-ci şəkildə olduğu kimi daha çox diş eti və e, sümük azalmağı, rezorpsiyanın geniş diş e, etləri geniş rezorpsiya problemi olduğu hallarda isə bu artıq e, hazırlanan konstruksiyanın e, isə qırmızı keramika ilə onun diş etinin quruluşunun verilməsi bu 3-cü sinif konstruksiyaları olaraq adlandırılır. 4-cü sinif konstruksiyalar e, implantdan e, sabit bir protezin birleştirilmesi yok. Hareketli protezin çıkarılan ama daha çok bütün çenede implantın sayısının çok olduğu halde. Gördüğümüz halları. şekil e, odur, öyle mi? Yok, bu ilk şekiliydi. Bu i̇lk birinci şey. siniflendirilmeye evet. ait şekliydi. Ee, ondan sonraki beşinci. Böyle evet, bu şekil. Beşinci siniflendirme Aha. dediğimiz daha az evet. sayıda implantlar yerleştirilerek hareketli protezlerin ə e, qoyulmasıdır. Yəni 2, 3, 4 kimi sayda implantların və o protezlər daha çox o implantlar ön nahiyədə yerləşdirilir. Demək, e, doktor, bu e, çıxan, yəni e, implantdır protezlərin özünün də xüsusi tibbi göstəriciləri vardır və bu e, hazırlanmasında müəyyən diqqət olunmalı olan məqamlar vardır. Bunlar hansı məqamlardır? Bunlardan var, ən əsası təbii ki, pasiyentin sistemik vəziyyətinin normal qayda çərçivələrdə onurdur. Evet. Burada yəni hamısını saymaq olar. Diyabet olsun, böyrəy yetmezliyi olsun, ürək problemləri olsun, qan damarı nahiyələrində problemlər. Bunlar hamısı yəni istər həkim ilə konsultasiya, o sahənin uzmanı ilə konsultasiya olunaraq pasiyentə iş görülməlidir. Və yaxud da sabitləndikdən sonra artıq müəyyən müdaxilələrə pasiyent hazır olduqdan sonra ondan başqa ağız içərisində Yenidən də deyirəm, istər tək implant yerləşdiriləndə, istərsə də tamamilə dişsiz hallarda, yumşaq toxumalarda hər hansı bir iltihabi prosesin davam etməməsi, çünük içərisində davam edən bir patologiyanın olmaması, ondan başqa patientlərin dişlərini itirmə səbəbləri Hansı səbəblərdən dişlərini itirmişdir? Higienik vəziyyəti nə cürdür pasiyentimizin? Çünki düzəltiləcək implantların biz bir çox işimizə, yəni garantiya sözü biraz şey alınır. Yəni kəfil olaraq bu işin uzunömürlüyünə. Təbii ki, burada gigiyena, daha əvvəlki verilişlərimizdə də bu haqda çox değindik. Evet. Yəni onun üçün də bunu əvvəlcədən həkimin müəyyən miqdarda məlumatı olmalıdı. Və təbii ki, pasiyentin eee gözlədiyi nəticələr, nələri ümid eləyir, nə kimi istəklərlə bizə gəlib və bunların nəticələrini bizim onlar üçün eləyə biləcəyimizi tam bir anamnez eləyib nəticəsini ortaya qoymaqdır. Ümumiyyətlə Xəyyam doktor, yəni implantlı protezlərin də və digər ağız boşluğunda tətbiq oluna biləcəyi hər hansı bir prosedurların həyata keçirilməsi üçün ağız boşluğu buna hazır olmalıdır. İstər yeah. diş eti səviyyəsində, istər alveol səviyyəsində, yeah. sümüklük səviyyəsində və bunun çünündə öncədən mən planlaşdırıram, sabah gedib özümə implantüstü protez qoyduracağam kimi düşüncə olmamalıdır. Sadəcə olaraq sabah gedib stomatoloqda konsultasiyadan keçəcəm və tamam, müəyyən dövrlərdə olacağam. Çünki çox zaman patientlərimiz elə biz öz praktikamızda da görürük, gəlir müayinəyə və deyir ki, mən bu gün əməliyyat olmaq istəyirəm buna hazır olmaq lazımdır və əməliyyat önü prosedurlar vardır. Ümumiyyətlə implant üstü hərəkətli protezləri kimlərə etmək uyğundur? Yəni göstərişlər kimlər üçündür? Daha çox ən çox istənilən uzun illər protez, yəni sadə klassik protezlərdən istifadə edəmiş. Artıq e, alveol kretində çox ciddi rezorbsiyaların görüldüyü, artıq protez pasyent bunu istifadə edə bilmir, bir məmnuniyyətsizliyi var. Hı. Bu kimi hallarda implant üstü protezlər və implantların onlara verdiyi stabilizasiya böyük bir üstünlük əldə etməyimizə kömək eləyir. Ondan başqa ee patientlərimizin ciddi cərrah hip böyük cərrahi proseslərə girə bilməyəcək. Yəni artıq həm yaş olaraq, həm sistemik vəziyyət daha az sayda implantın yerləşdirilməsinə imkan verdiyi hallarda bu məhdud, göstərişlər məhdud göstərişlərdə, məhdud göstərişlərdə daha az sayda implantla yerləşdiriləcək hərəkətli protezlərin implant üstü düzəltilməsində Bundan başqa hərəkətli protezlər taxıb çıxarılan vəziyyətdə olduğu üçün onların gigiyenasını əldə etmək daha rahatdır. Yəni müəyyən yaşda olan patientlər üçün onları çıxarıb təmizləmək, onları hazırlama daha rahat bir şəraitdə düzəldilə bilər. Qəsirsiz süt şey çıxmayanlardan e, bəzi üstünlükləri vardır. Bu da təbii on, ki, edin. bundan başqa da ən əsas faktorlardan biri təbii ki bu patientlə həkimlərin, yəni patientin istəkləri çərçivəsində. Bəzən çox yaşlı patientlərimizdə e, Ağız içərisində hər cür sayda implant yerləşdirməyə, yəni alt diş çənə tam implant yerləşdirilməsinə imkan versə belə, e, sümük rezorbsiyasının ciddiyyəti bizə yanaq, dodaq quruluşunu qoruya bilmək üçün sabit konstruksiyaların bərpası ilə istədiyimiz estetikanı əldə edə bilmədiyimiz hallarda məsləhət digər hərəkətli protezlər olsun. Çünki hərəkətli protezlərin ağız içərisində tutduğu sahə daha geniş olduğu üçün Ağız xarici görünüşün və quruluşun əzəllələrin daha düzün, düzgün görünməsinə bizə böyük köməkə olur. Onun üçün də bu Aha. çox əhəmiyyətli bir kriteriyadır. Yəni daha sadə dildə izah eləsək, çıxmayan protezlər, yəni birbaşa daimi implantlar əgər tətbiq oluna bilmirsə, hər hansısa bir səbəbdən bu marağa həyatı keçirmək mümkün deyilsə, həm xəstə tərəfindən və təbii Buyurun. ki, amma mənim demək istədiyim mümkün olduğu halda belə. Bəli amma onların həcmi müəyyən miqdardadır. Yanaq dolğunluğu, ağız qırışı və ya dodağın içə doğru büküklüyünü bəzən o konstruksiyalarla tamamlay bilmirik. İstədiyimiz effekti hə, ala bilirik. Hə, pasiyent deyir ki, mənim görünüşüm biraz daha gənc yaşlarımdakı kimi olsun. Bu kimi hallarda sabit protezlərlə yox, hərəkətli protezlərlə bərpa etmək daha üstündür. Biz bu haqda bir az söhbət aparacağıq. Elə gəlişmiş gən tamaşaçılarımıza bildirmək istəyirəm ki, hörmətli tamaşaçılar, həmişə olduğu kimi Implant Dent klinikasının əsas məqsədi ə, doğru istiqamətdə müayinələri tətbiq etməkdir və bu yzdən klinikanın konsultasiya saatları, konsultasiyaları tamamilə ödənişsizdir və siz istənilən vaxtı, istənilən ə, zamanda həftə içi, təbii ki, iş saatlarında Implant Dent klinikasına müraciət edə bilərsiniz. Oradakı mütəxəssislər ə, xüsusilə də Implant Dent klinikasın mütəxəssisləri həm Avropada, həm şəhər ölkələrində yüksək dərəcədə kvalifikasiyaları, yəni təltif olunmalar mərhələlər keçmiş mütəxəssislərdir. O mütəxəssislərin köməyi ilə yararlana bilərsiniz. Ən azından ağız boşluğunuz üçün, dişləriniz üçün Nələr doğrudur, nələr düzgündür, hansı prosedurların doğru həyata keçirilmək lazım olduğunu öyrənə bilərsiniz və siz ekranda gördüyünüz əlaqə telefonları vasitəsilə klinika ilə əlaqə saxlayın və konsultasiyalara yazılın. Əminəm ki, maksimum dərəcədə məmnuniyyətlə Ə, məmnun qalacaqsınız. Oradakı biz dəfələrlə klinikada özümüzlə iştirak edirik və oradakı personalın gülərüzlüyü elə sizin özünüzün müalicəsinə müsbət bir təsirini göstərəcəkdir. Və xatırladım ki, bizim verilişimiz canlıdır və siz 510 3806 telefonu vasitəsilə bizlə əlaqə saxlayın, öz ə, suallarınızı ünvanlayın. Çünki ə, qoyduğumuz mövzu həqiqətən də uzunmüddətli ağızda durmayan və problem yaradan protezlərin həllindəndir və biz bu protezlərin hansı formada həll olunmasından və necə daha komfortlu həll olunmasından söhbət açırıq. Doktor, bu protezlərin müsbət cəhətləri vardır. Bu müsbət cəhətlər, yəni implantlı protezlərin hansı müsbət cəhətləri vardır? Digər stomatoloji manipulyasiyalardan, tətbiqlərdən daha çox nələrinlə faydalıdır? Təbii ki, hərəkətli implantların ən böyük müsbətliyi daha qısa müddətə hazırlana bilməsidir. Ee, daha az laborator proseslərlə əldə nəticə əldə olunmasıdır. Ondan başqa bayaq dediyim kimi təxlib çıxarılabilməsi və gigiyenasının daha rahat əldə olunmasıdır. Bununla yanaşı bəzi patientlərimizdə sinus lifting kimi e, sümük augmentansiyaları olunub daha çox sayda implant qoyulmasına ehtiyac olmadan əlavə manipulyasiya. Əlavə manipulyasiya ehtiyac olmadan daha əxirdə bir əməliyyatların və əməliyyatların nəticələrdə olmaq. Daha az implant yerləşdirildiyi üçün daha az cərrahi proses, daha az postop nəticələrin az olması səbəbiylə. Bununla yanaşı, iqtisadi olaraq ə, daha sabit protezlərə nəzərən daha ucuz başa gəlməsi. Hı hı. E, bundan başqa da pasiyentlərimizin e, çeynəmə qüvvələrinə çox ciddi miqdarda, yəni e, klassik protezlərə nəzərən e, stabilizasiyasının çox ciddi miqdarda dəyişdiyini və daha çox kömək olduğunu e, nəticəsi gözlənəmir. Bizim elə efirimizə də dəfələrlə zənglər olmuşdur və dəfələrlə soruşulan suallardandır ki, mən protezim düşür və çeynəmə zamanı ağrılara səbəb olur. Çünki müəyyən müddətdən sonra indi istərdim onu izah eləyəsiniz ki, e, sadə protezlərdə ə, hansı problemlər getdikcə artır və bu problemlərin səbəbi olaraq implant üstü protezləri göstəriş nədən birinci olmalıdır. Yəni birinci seçilməlidir. Uzunluqlar e, bir klassik protezin istifadəsi nəticəsində sümükdə çox ciddi paralel olaraq hər yerdə eyni miqdarda olan sümük atrofisi həyata keçirilir. Təbii ki, düzgün okluzal qapanışı olan protezlərdən gəlir. Bəzən düzgün olmayan qapanışlarda müəyyən hissələrdir ki, qovanın artımı ilə əlaqəli o hissədə daha çox resepsiyalar nəticələnir vaxtdan qabaq. Təbii ki, və e, daha çox xanımlarda olmaq üzrə resepsiya yaş ərzində elə bir hala gəlir ki, artıq ağız içərisini müayinə elədiyimiz təqdirdə alüeal kretin sərhədlərini görə bilmirik. Ağız tabağı ilə tamamilə dümdüz bir halda olduğu üçün təbii ki, artıq bu yaş həddən sonra pasiyentin o protezi istifadə eləməsi ağızda saxlanmış. Çünki stabilizasiya üçün, onun tutunması üçün hər hansı bir amil ortada qalmır. Bu kimi hallarda pasiyentlər bizə dəfələrcə müraciət eləyir. Yəni bu həkimin təcrübəsindən, neylənd aslı olmayaraq artıq çox böyük bir çətinlikdir və istənilən nəticəyə əldə eləməydə qeyni mümkünçülüklər var. Amma implant bizim bu işimizi çox ciddi bir miqdarda rahatlaşdırır. Yəni çünki artıq protezin bir stabilizasiyasını əldə edə bilirsiz. Bir çox, yəni saysız miqdarda patientlərimiz var ki, biz onlar üçün çox az miqdarda implant yerləşdirərək istədiyimiz nəticələri əldə edirik və patientlərimiz çox məmnun olur. Təbii ki, bunların da bir bəzi xırda maneələri, mənfiləri olur. Amma e, yəni daha əvvəlki hallarına nəzərən çox daha istənilən nəticəni əldə etmiş olurlar. Bir də Artıq atrofiya ciddiləşmiş olduğu hallarda düzəltilən klassik protezlər ağız yumşaq toxumalarında ciddi travmalara səbəb olur. Çünki stabil və sabit durmayan bir protez olduğu üçün ağız içərisində yemək əsnasında bir çox yeri zədələyə bilər. Sabit bir yerində durmaması üçün müəyyən nahiyələrdə davaməcdi formada zədələr əmələ gətirir. İmplant bunun qarşısını tamamilə almış olur. Və, ə dişətində yaranıla biləcək hər hansı bir iltihab prosesi təbii ki ə, biz dəfələrlən efirdən vurğuluyoruz ki ağız boşluğu orqanizmin giriş qapısıdır. Oranı maksimum qormaq lazımdır ki digər orqan və sistemlərdə hər hansı bir infeksiya iltihab prosesinin qarşısını az da olsa ala bilək. Yəni başqa bizim bir çıxış yolumuz yoxdur. Sözsüz ki bu implantüstü protezlərin, yəni implant ə qoyulmuş və ə, xüsusi implantlarla ə, əvəz olunmuş implant üstü protezlərin özünün mənfi cəhətləri vardır. Elə bir şey yoxdur ki, o ancaq ideal bir tərcib e, e, seçimi olsun, ideal bir düzəndə olsun. Bunun özünün mənfiləri vardır və bu da hər dəfə pasiyentlərə bildirilməlidir. Bu mənfilər nədan ibarətdir? Bunlar əslində çox xırda sayı da olsa da, Bəli. təbii ki, mövcuddur. 1-ci e, növbədə taxıb çıxarılan bir protezin hələ da ağızda olması yəni çünki patientlər implant üçün müraciət elədiklərində daha çox sabit bir konstruksiyanın və daimi olaraq çıxarılmayacaq bir konstruksiyanı istəyir, amma müəyyən şərtlərdə bu məhdudiyyət olduğu hallarda çıxar, çıxarılıb taxılan bir protezdir. Taxılıb çıxarılan olmasına baxmayaraq implant üstü protezlərin maliyyəti klassik protezlərdən müəyyən miqdarda fərqlik edir. Bu da təbii Həli. ki, patientlər üçün belə bir sual yarana bilər ki, yəni onsuz da taxıb çıxarılan bir protezdə amma müəyyən bir maddi dəyər fərqliyi var. Amma bu e, təbi onun verdiyi müsbətlərin yanında böyük, çox sayılmayacaq nisbətdedir. Bundan başqa patientlərin bəzi hallarda yaşlılıq faktoru ilə bərabər o gigiyananın əldə olunmasına çətinlik, təmin edə bilməməsi, bir də heç bir vaxt sabit bir konstruksiyanın verdiyi ə qüvvələri, yəni çeynəmə rahatlığını, stabilizasiyasını, funksionallığını tam yerinə yetirə bilməsi. Təbii ki, klassik protezə görə çox böyük müsbətləri var, amma onun da müəyyən miqdarda stabilizasiyada bir hərəkətliyi ola bilər. Çünki biz patientlərimiz üçün elədiyimiz zaman heç bir zaman, yəni o protezlərdə, yəni tamamilə sabit protezin funksiyasını tam təşkil edəcəyini demirik. Doktor, bizim bir telefon zəngimiz var. Zəngimizə cavab verək. Alo, hər vaxtınız xeyir olsun. Buyurun. Alo. Alo. Hər vaxtınız xeyir olsun. Buyurun, sualınızı ünvanlayın. Salam. Salam, buyurun. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Buyurun, xanım, sualınızı verin. Hə, gəm, Alo, biz Əli Ramhanovdur. Kəriksiniz də. Mən sizə bir şey maraqlanır ki, mən də daha çox da maraqlanılır ki, əgər tamağda böyük bir hissə boşluğu varsa, Ondan iləkə implant keçirmək mümkündür və hərsin arasında nə qədər neçə dənə diş qoymaq mümkün olar? Bir sualımız var mı doktor? Xanım tamamilə dişsizlikdən məvzuq edir, yoxsa neçə diş əksikliyi var? Yəni sualınızı biraz daha ə neçə diş neçə diş əksikliyiniz var? Yoxsa tam ağız boşluğunda heç bir bir ədəd də olsa diş yoxdumu? hissətdat yoxdur da dişlər düşür. Elə belə dişin Hı. bir hissəsində, onun ən hissəsidir. O vaxt da dişlər yoxdur. Aydındır xanım, təşəkkür edirik sualınıza görə. Mən ona neçə də nail implant yerləşdirməyə olar və hər birinin arasından neçə də əlavə diş qoymaq olar? İmplantlı. Aydındır xanım, təşəkkür edirik. Maraqlı sualdır doktor. Belə bir keçən dəfə bu mövzu haqqında xırda değinmişdik. Mən bu tap tap bunu biraz geniş izah edeyim patientimiz üçün daha. Tək diş eksikliyini təbii ki bir implant və bir diş yerləşdirilir. İki diş eksikliyində iki implant və kirik. Üç diş eksikliyi olanda artıq üç implant yerləşdirməsinə ehtiyac qalmır. Pasientin imkanları çərçivəsində iki implant və üç qapağın yerləşdirilməsi ilə o funksionallıq geri tamamlanır. Bu sayı 4 diş eksikliyi olduğu hallarda və pasiyentdən müəyyən bir fərqliliklər olur, funksional fərqliliklər. Bəzi pasiyentlərin dişlərinin meziy distal dediyimiz boyutları daha geniş ola bilər. Və arxadakı o boşluq çox iri olduğu hallarda 2 və ya 3 implant yerləşdirilərək 4 qapaq qoyulur. Təbii ki, bu müayinətin nəticəsində, yəni cərrahın və üst konstruksiya hazırlayacaq həkimin konsultasiyasının nəticəsində bunu təyin olunur. 5 diş əksikliyi görüldüyü hallarda Məsləhətdir ki, artıq 3 implant ən azı yerləşdirilsin. Burada əsas məsələ estetik görünüş yox, eyni zamanda funksionallığı təmin etməkdir. Təbii ki, fiziki qullanı məkdir. qarşılayacaq Bəli. miqdar, yəni sadəcə o, biz 5 diş əksikliyində 2 implant qoyub oraya uzun bir konstruksiya qoysaq, sadə diş əksikliyində belə orada hazırlanan konstruksiyanın istəy metal olsun, istəy zirkoni olsun, fiziki olaraq müəyyən vaxt daxilində metalın yorulma ömrü var. Bu kimi problemlərin qarşısını ala bilmək üçün biz planlamanı eləyəndə, yəni implant bayaq dediyiniz kimi implant qoyulmadan qabaq tam bir planlama olunmalıdır. Onun üçün də belə suallara daha dəqiq cavabı, yəni hər şərt lazımdır pasiyentə və ona uyğun da dəyərləndirmək lazımdır. Təbii Elə ki. implantların istifadəsi neçə ədədə olmasına yeri gəlmiş ki, yəni istəyərdim implant üstü protezlərdə ə adətən neçə implantın istifadəsindən söhbət gedə bilər. Bu haqqda bir az məlumat verək. İmplant üstü hərəkətli protezlərimizdə minimum 2 implant yerləşdirilir. Bunlar daha çox alt çənədə və üst çənədə kimplant olduğu halda köpək dişi nahiyəsində yerləşdirilərək protezlərin stabilizasiyası əldə olunmağa çalışılır. Köpək dişi nahiyəsini seçməyimizin səbəbi artıq ə, ağız arkasının alveolar kretin i e, sütun dediğimiz nahiyelerde olduğu için protezin stabilizasyonunda ve fiksatsiyasında büyük bir kömək olur. Kimsail hallarında 3 implant yerləşdirilməsi məsləhət görülür. Təbii ki bu müəyyən iqtisadi dəyərlərlə ölçülə biləcəyi hallardır. 3 implant yerləşəndə burada çox əhəmiyyətli faktorlar var. Üç çənədə məsləhət görüldüyü odur ki maksilər haymor boşluğu ilə nazal boşluğun orta hissəsində hardasa bu boşluğundan, yəni haymor boşluğunun ortasında hardasa 1-ci e, kiçik azı nahiyəsinə gələcək şəkildə yerləşdirilir və ortadakı implant da heç vaxt e, orta xətti dediyimiz, yəni alt çənədə simfizis dediyimiz, üst çənədə də nazal kaviterin birleşdiyi yerə heç va yerləşdirilməsi məsləhət görmür ya sağına ya soluna bəlkə də ilk göründüyü də simmetrik olaraq problem kimi görünsə də o nahiyədəki sümüyün sponsiyos tərkibi olaraq daha yumşaqdır. Daha yumşaq tərkiblidir və <laughs> eyni zamanda alt çənədə e, çənə bütünlüyünün zəifləməsinə səbəb ola biləcəyi üçün sağ tərəfində və ya sol tərəfində yerləşdirilir. Dörd implant artıq maksimum, yəni hərəkətli protezlər üçün ön tərəfdə yerləşdiriləcək. Bu üst çənədə məsləhət görüldüyü 3-cü, yəni köpek dişi və 2-ci azıların yerinə yerləşdirildiyi halda çox ciddi fiksasiya, stabilizasiya olunur. Alt çənədə isə 2-ci, yəni kesicilərimiz və yenə də 2-ci kiçik azıların yerinə yerləşdirilərək bunlar əldə olunmağa çalışılır. Bu kimi protezlərin bir də üst konstruksiyasının hazırlanması bir neçə fərqlilikləri var. Əgər kimplant yerləşdirilibsə bol ataçmanlı, yəni bol ingiliscənin top mənasında yumru e, formalı ataçmanlarla onların fiksasiyası səhində olunur. 2 implant yerləşdirilsə məcburiyyət daxilində məsləhətdir ki, bol ataçmanlar istifadə olunsun. 3 implant yerləşdirildində və arxa məsafəsi çox genişdirsə, yenə yəni bol ataçman, çox dar məsafəlidirsə, artıq varlı sistem dediyimiz, Türk dilində rayli sistem deyilən hmm. daha fərqli bir konstruksiya var. O konstruksiyalar protezlərin sabitliyini çox daha ciddi şəkildə artırdığıma baxmayaraq bir mənfisi var ki, polataçmanlı protezlərin laboratoriya prosesləri biraz daha uzundur, amma nəticədə funksionallıq daha çoxdur. 4 implantlı protezlərdə isə əgər e, bu e, barlı sistem istifadə olunubsa, tam olaraq sabit protezlərin ardəsi 70%-də dəyərində sabitliyi və funksionallığı bir protezdə əldə etmək olar təşəkkür edirəm doktor bu dəyərləndirmələrinizə görə çünki ə, son zamanlar çıxan protezlərin daha çox törətdiyi problemlərin birbaşa həlli yoludur bu və bu da implantent klinikasında həyata keçirilir. Elə verilərin əvvəlində də dediyim kimi, Azərbaycan da implantent klinikası stomatologiya üçün çox böyük uğurlar gətirmişdir. Və ən azından sizin kimi dəyərli mütəxəssisləri bir araya toplamaq və xəstələrə e, gülərüzlən doğru şəkildə e, nələr ola bilər və nələr gözlənilir, aydın izah eləmək bu özü bir fəaliyyətdir, özü bir xidmətdir. Buna görə implantent linkasına təşəkkür edirik. Elə əsasda sizə. Belə hörmətli tamaşaçılar, biz bu gün ağız boşluğunun yenə problemlərindən, ağız boşluğunda narahat olan səbəblərdən və xüsusən çıxım protezlərin müasir müalicəsindən danışdıq. Sabah eyni vaxtda görüşmək ümidi ilə biz sizlə sağollaşırıq. Canınız sağlam olsun və çalışın orqanizmimizin dəyərini hər şeydən üstün tutun. Çünki Cəh, sağlam bədəndə hər zaman sağlam ruh olar. Sağlam ruhla isə günü-gündən xoşbəxtliyiniz artar. Sağ olun, sağlam olun. Sabahadək.